güc düşür və nəfəs alışımız da çətinləşir. Ağzımızdan nəfəsimizi buraxırıq. Tamamilə səhv fikrimiz nəticəsində sizin böyrünüz sancı. Salam aleykum dostlar, hər vaxtınız xeyir olsun. Bugün yeni bir video ilə sizlərin qarşısındayam. Bəli dostlar, başdan da bəlli olduğu kimi bugün sizlərə marafonda, qaçış yarışında, bu tip yarışlarda biz necə sürətli qaça bilərik, bunun ən incə detaylarını sizə danışmağa çalışacağım. Bəli dostlar, bu videonu yəqin ki marafonun sabahsı günü paylaşacağım, yəni siz də yəqin ki deyəcəksiniz ki, bəs qaqa, marafon oldu qutardı, sən hələ indi bu videonu paylaşırsan, deməyə də haqqınız var. Çünki mən bu videonun yerinə marafon vlogu çəkəcəydim, yəni marafonda iştirak etdim barəsində video çəkəcəydim. Amma problemlər üst-üstə gəldim və mən Bakıdan rayona gələsi oldum. Hətta sıra nömrəmi də almışdım, yəni oradan tərs görüşür bilmirəm. Amma problemlər üstə gəldi, yəni mən rayona təcili gələsi oldum və marafon 2022-nin vlogunu çəkə bilmədim. Demək olar ki, həftələrdə hazırlaşıram, nəylərə fikir verməliyəm, nəyə diqqət etməliyəm. Onların hamısını araşdırmışdım, sonra inanırsınız ki, neçə gündür məşq edirəm, ayaqlarım hələ də ağrıyır, pəncəm ağrıyır ki, sürətim daha güclü olsun, marafonda ən azından yer tuta bilim. Amma nə demək olar, problem üstə gəldi və Allahdan xeyrisi deyib keçmək lazımdır. Nəsə dostlar, qaydalara keçmək istəyirəm. Belə videoların gəlməyini istəyirsinizsə, video bəyənib, kanala abunə olaraq mənə dəstək olmağı unutmayın. Elə isə ilk qaydaya keçək. Bəli dostlar, ilk qaydamız başımız aşağı tərəfə yox, daha üst tərəfə baxaraq qaçmaq lazımdır. Çünki biz başımız aşağı tərəfə qaçanda həm onurğaya da güc düşür və nəfəs alışımız da çətinləşir. Bunun nəticəsində biz həm tez yorulduq, həm də ki, qaçışımız çox zəif olur. Ona görə çalışın ki, düz bir şəkildə də biri var başınız aşağı tərəfə qaçasınız, bir də var ki, dik şəkildə qaçasınız. Buna diqqət etsəz, siz özünüzdə nəticəni görəcəksiniz. Və dostlar, ikinci əsas qayda nəfəs alışını bədəninizə sərbəst buraxın. Yəni, mən o vaxt idmana gedəndə idman müəllimləri mənə deyirdi ki, bəlkə də onlar bunu nəzərə tutub deyirlər, amma mən bu tərəfdən başa düşürdüm ki, güya qaçanda burnumuzdan nəfəs alırıq, amma ağzımızdan nəfəsimizi buraxırıq, amma bu tamamilə səhv fikirdir. Çünki bədən onsuz da biz qaçanda bədən öz nəfəsimizin tempini tutuzdurur. Yəni, biz bədənimizə qarışıb nəfəsimizi öz istədiyimizə görə alanda bədən saçbaş qalır və bədən tez yorulmağa başlayır. Ona görə nəfəs alışınızı bədəninizə buraxın. Bəli dostlar, üçüncü əsas qayda çox su içməyin. Çünki uzun kilometrlər qaçırsınız, yəni bu ilki marafonda 21 kilometr idi. Hələ qaçanda da siz çox su içəndə köpmə əmələ gəlir və bunun nəticəsində sizin böyrünüz sancır. Bəlkə də pis eləmişsiniz, bir yerə qaçanda tələsəndə böyrünüz sancır. Bunun səbəbi isə o günü çox maye qəbul etdiyinizə görədir. Ona görə çalışın, 1 kilometrdən 1-2 qurtum, 3 qurtum su içsə sizə yetənəcə bəs edər. Bəli dostlar, dördüncü qaydamız ayaqlarımızı çox qabağa atmamalıyıq. Çünki ayağımızı bədənimizə uyğun atmayanda bizim ayaqlarımız həm tez yorulur, həm də ki, istərsəmək sürətimizi də çox azaldırır. Ona görə çalışın ki, ayağınızı bədəninizə görə uyğun ölçüdə atasınız. Dostlar, gəldik son əsas qaydaya. Pəncənizin üstündə qaçmağa diqqət edin. Yəni, elə insanlar olur ki, dabanlarını birinci yerə vururlar. Çox həm sağlıq tərəfdən çox səhv bir şeydir, həm də ki, sizin sürətli qaçmağınıza çox maneə yaradır. Birinci sağlıq cəhətdən sizin həm dabanınızı birinci yerə vuranda həm... Nə deyirlər hə ona? Yadımdan çıxdı, gəlin də bu etapda. Hə, dizinizə çox zədə düşür və diziniz ağrımağa başlayır, sonra bədəniniz titrəməyə başlayır və bunun nəticəsində bədəndə sancılar başlayır, yolun yarısında ağrı tutaraq qaça bilməyəcəksiniz, həm də ki, nəfəs alışına da çox təsir göstərir. Ona görə çalışın ki, pəncədən də dəstək alasınız. Pəncədən dəstək alanda pəncənin gücü ilə ayaq gücü birləşir və bunun nəticəsində sizin sürətiniz daha güclü olur. Nəsə dostlar, beləli videonun sonuna gəlib çatdıq. Belə videoların gəlməyini istərsinizsə, video bəyənib, kanala abunə olaraq mənə dəstək olmağı unutmayın. Gələn videolarda görüşənədək.